Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda əmək pensiyasının minimum məbləği artırılır. Bununla bağlı əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsi Milli Məclisə daxil olub. Layihəyə əsasən əmək pensiyasının minimum məbləği 40 manat artırılarak 240 manatdan 280 manata kaldırılır. Qanun layihəsi qəbul ediləcəyi təqdirdə 2023-cü ilin yanvarın 1-dən qüvvəyə minəcək. Dəyişiklik layihəsi yanvarın 23-də Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin iclasında müzakirəyə çıxarılacaq.